indiki zamanda artıq dünyada ən önəmli və bahalı resurs neft və ya benzin deyil, bu artıq datadır. Ona görə bir sıra sahələrdə datadan istifadə olunur və bu informasiya çevrilir. Memarlıq sahəsi də burada istisna deyil. Ona görə son illər ərzində BIM deyə bir sistem yaradılıb və qurulub. BIM abbreviaturasının açılışı nədir? İngiliscə Building Information Modeling deməkdir. Bunun tam Azərbaycan dilinə standartlaşmış tərcüməsi olmasa da, biz komandamız olaraq BIM Dictionary beynəlxalq layihədə bunu bina informasiya modelləşdirilməsi olaraq tərcümə etmişik. Əgər sözbəsöz baxsaq, bunlar nə deməkdir? Burada bina bu sistemin memarlığa, inşaata aid olduğunu işarə eləyir. Amma sadəcə artıq bina səviyyəsində deyil, məsələn, yolların tikilməsində, infrastrukturun tikilməsində, körpülərdə və başqa da istifadə olunur. Hətta artıq daha kiçik miqyasda, məsələn, bir pəncərənin modelləşdirilməsində, bunun profillərini və s. burada da BIM sistemlərindən istifadə olunur. İkinci olaraq modelləşdirilmə burada nədir? Onsuz da ənənəvi olaraq memarlıqda istifadə olunan bir vizualizasiya və ya sənədləşdirmə üsulu deyə bilərik. Daha əvvəl bu iki ölçülü çizgilər olub kağız üzərində, sonra texnologiyanın istifadəsi gəlib. Təbii ki, texnologiyadan istifadə edərək bu iki ölçülü çizgiləri kompüter vasitəsilə etmişik. Və daha sonra da üç ölçülü modelləşdirilmə gəlib. Amma burada BIM-in fərqi nədir? Normal üç ölçülü modeldən və ya və BIM modeldən model arasındakı fərq nədir? BIM modeldəki fərq, BIM terminindəki ən önəmli söz fikrimcə informasiyadır. Buradakı fərq də odur ki, BIM model informasiya yüklüdür. Məsələn, bəzi proqramlar var, bu BIM modelləşdirilməsi üçün istifadə olunan proqramlardır. Bundan native formatlar var və open source dediyimiz daha açıq istifadədə olan proqram təminatları var. Və bunlar ən böyük fərqi odur ki, bəzi alt metadata dediyimiz bu model haqqında informasiya ora yüklüdür. Məsələn, biz modelə pəncərə qoyduğumuzda artıq proqram onun pəncərə olduğunu bilir və ya divar çəkdiyimizdə onun divar olduğunu bilir. Bu informasiyanın miqyası, böyüklüyü bu da bizim istəyimiz və ya layihənin tələbinə görə dəyişə bilər. Məsələn, divara bir neçə sıra izolyasiya, boya və bütün detalları informasiya olaraq yükləyə bilərik bu modelə. Bunun normal ənənəvi layihələndirmə prosesindən fərqi odur ki, biz digital texnologiyalarda da istifadə etsək, məsələn, bir plan və ya kəsit çəkmək üçün, bunun əllə və kağızla çəkdiyimiz kəsitdən çox bir fərqi olmur. Bəzi biraz sürətləndirir. Amma BIM modeldə, artıq biz BIM model üzərində işlədiyimiz üçün, burada əgər biz kəsit almaq istəsək, proqram bunu bizim əvəzimizə edir və bu kəsitlər artıq ayrı faylda deyil. Əgər modeldə də hər bir dəyişiklik olsa, bütün dəyişikliklər avtomatik olaraq bütün görünüşlərə təsir edir. Buna görə bu prosesi sürətləndirir və səhvləri də azaldır bu prosesdə. Və ümumi olaraq BIM-i necə təsvir edə bilərik? Virtual məkanda kollaborativ şəkildə bir çox maraqlı tərəfin birlikdə işləməsinə imkan verən bir sıra texnologiyalardır və ya proseslərdir və ya siyasətlərdir. Burada ikinci ən önəmli tərəfi nədir BIM-in? Kollaborativ işləmə bacarığı imkanı verir bizə. Əgər ənənəvi layihələndirmə üsulunda memar ayrı bir faylda, öz kompüterinə bağlı olan faylda işləyir, elektrik ayrı bir faylda işləyir, konstruktor ayrı bir faylda işləyir və bunları bir araya gətirmək bəzən çətinliklər törədir. Çünki bəzi üst-üstə düşmür modellərdə bəzi şeylər və dəyişikliklər eləmək lazım olur. Sonra fayl paylaşımı da çətin olur. Məsələn, faylı e-mail ilə göndərmək, sonra onu alt-alta üst-üstə qoymaq və səhvləri bir-bir axtarmaq. Bu uzun bir prosesdir. BIM-də isə necə olur? Sadəcə bir model olur. Və bu model bulud məkanında olduğu üçün bütün maraqlı tərəflərin, bütün peşə sahiblərinin bura bilavasitə
müdaxilə eləmək imkanı olur. Və əgər memar bir dəyişiklik eləsə, elektrik və başqa bir ixtisas sahibi həmin bu dəyişikliyi görür və layihəni ona uyğun dəyişdirə bilir. Hətta bu bulud məkanında onlar bir-biri ilə əlaqə də saxlaya bilir, bir-birinə fikir və rəy də bildirə bilirlər. Ona görə bu bizə nə qazandırır? Təbii ki, sürətləndirir layihəni, səhvləri azaldır və kontrol etmə bacarığı bizə verir. Burada təbii ki, maraqlı tərəflər tək peşə sahibləri deyil. Həm də sifarişçi də qıraqdan bu modelə girib bütün addımları izləyə bilir. Bu sistem sadəcə binanın dizayn və layihələndirmə fazasında deyil, daha sonra bina istifadəyə veriləndən sonra oradakı təmir və başqa işləri kontrol etmək üçün də istifadə olunur. Və bu model informasiya yüklü olduğundan, məsələn, informasiya dedikdə nə nəzərdə tuturam? Oradakı materiallar ola bilər, materialların və ya fərqli elementlərin sahəyə nə vaxt gətirildiyi, qiymətinin neçə olduğu, istehsalçının kim olduğu. Bütün bu informasiya və daha başqa da bizə lazım olan o layihədə informasiya bura yüklənə bilər. Burada bu modeldə informasiya yüklü olduğu üçün biz bunu fərqli analizlər üçün də istifadə edə bilərik. Məsələn, binanın dizaynından öncəki fazada əgər biz hər hansı bir iqlim parametrlərinə uyğun binanı modelləşdirmək istəyiriksə və ya dəyişdirmək istəyiriksə və ya məsələn müəyyən günün müəyyən zamanında müəyyən gün işığının binaya girməsini istəyiriksə artıq bunu da biz optimizasiya edib və ya analiz edə bilərik bu BIM modelləri üzərində. Bundan başqa BIM sistemi daha çox xərclərin hesablanmasında da istifadə olunur. Çünki bura hansı materialın sahəyə nə vaxt gələcəyi və nə qədər qiymətinin nə qədər olduğu, hamısı bütün informasiyanı daxil edə bilərik. Hətta sahədə hansı maşının nə vaxt gəlib, nəyi yükləyəcək. Məsələn, bu maşın gəlir və beton yüklür bu saatda. Bunu da BIM yan proqramları üzərindən edə bilərik. Bu native dediyim əsas modelləşdirmə proqramlarının yanında yan proqramları da var. Məsələn, bunlardan biri və çox önəmlisi clash detection dediyimiz ingiliscə, yəni toqquşmaların aşkarlanmasıdır. Yəni memarın, inşaatçının, konstruktorun bunların modellərin arasında əgər tutuşmamazlıq varsa, bu proqramlar bunu da avtomatik olaraq aşkar edir və bu bizə vaxt da qazandırır və dəqiqlik də qazandırır. Artıq biz layihələndirmə fazasında daha çox şeyi kontrol etdiyimiz üçün sahədə daha az səhvlərə yol veririk. Bundan sahədə də istifadə oluna bilər. Məsələn, virtual reallıq deyilən bir texnologiya var və bunu artıq memarlığa tətbiqi də BIM sistemi üzərindən istifadə olunur. Məsələn, memarlıq ofisində olan bir insan virtual reallıq eynəklərini taxıb sahədə prosesin necə olduğunu oradan görə bilər. Və ya tərsinə sahədə olan bir insan orada eynəkləri taxıb əslində modelin necə olduğunu görür və oradakı tutuşmamazlıqları artıq özü vizual olaraq görür. Və ya bu müştəridə də istifadə olunur. Müştəri əgər təsəvvür edə bilmirsə model necə olur? Yenə bu eynəklərin vasitəsilə orada daha yaxşı hiss edə bilər özünü modeldə və daha düzgün qərarlar verə bilər. Sualı yaranır ki, bu BIM kimə lazımdır və nəyə görə lazımdır? Burada təbii ki, birinci memarlıq şirkətinin sahibinə və orada işləyən peşə sahiblərinə lazımdır. Çünki prosesi tezləşdirir, daha optimal edir verilən qərarları və təbii ki, bir-birinin arasında əlaqələri bu peşə sahiblərini gücləndirir. Bundan başqa kontrol etmək artıq bu modelə kim nə zaman nə dəyişiklik edib və hansı modellər arasında nə fərq var, bunu kontrol etmək asan olur. Ona görə BIM-də bir maraqlı tərəflərdən biri də dövlətlərdir. Dövlətlər, bir sıra dövlətlər var ki, məsələn, bunlardan biri Finlandiyadır. Artıq dövlət layihələrində məcburi şəkildə BIM formatda layihə təhvili verməyi istəyir. Artıq əvvəlki kimi kağız və ya PDF formatlarda təhvil verilmir. Model olaraq təhvil verilir. Bu da bu yenə də informasiyayla bağlıdır. Bunu təkrarlayıram, amma nə qədər çox informasiya sahibdirlərsə, o qədər daha asan kontrol edirlər və binalara, məsələn, sənədlərin verilməsi, sənədləşdirməsi daha sonra. Bu da avtomatik BIM sistemi üzərindən
Buna keçid hazırlayırlar bir sıra dövlətlər və Finlandiyada artıq bu tətbiq olunur məsələn. Başqa maraqlı tərəfdə təbii ki, sifarişçidir. Daha çox düşünülür ki, BİM böyük miqyaslı layihələrdə istifadə olunur. Amma kiçik miqyaslı layihələrdə də araşdırmalar göstərir ki, bu yenə də bizim faydamızadır. Məsələn, bir sifarişçi olaraq bütün xərcləri və başqa çıxa biləcək problemləri biz bu modeldə öncədən görürük. Bu, binanın əslində virtual məkanda olan bir canlandırılmasıdır və eynisi olmasa da bir çox ona aid parametrlər daşıyır. Və bunu daha öncədən biz görsək, qərarlarımızı daha öncədən dəyişdirilib, artıq bina tikili vəziyyətdə olanda dəyişdirmək çünki çox çətindir, amma model əsasında daha asandır. Və belə qərarlarımızı daha öncədən versək, bu daha effektiv və daha ucuz olar bir çox mənada. Və son olaraq da ondan danışmaq istəyirəm ki, niyə bu qədər inkişaf etməyib və bunun qarşısında nə problemlər var? Bu sadəcə Azərbaycanda yox, bir çox ölkədə hələ də təzədir və indi implementasiya olunur. Buna səbəb olaraq araşdırmalar deyir ki, memarlıq sayəsində kollektiv biliyin azlığı var və məsələn, avtomobil sahəsində bu necə daha çox bilik bir yerdədir və daha çox texnologiyadan istifadə olunur. Memarlıq sahəsində bu daha fraqmentləşmiş formadadır. Birinci səbəblərdən biri budur. İkinci də ən önəmli səbəb odur ki, bir çox insan yeni texnologiyadan qaçınır və düşünür ki, bu bizə daha çox pul xərcləməyə səbəb olacaq və ya bu layihəni gecikləndirəcək. Çünki çox insan hələ bu biliyi, yetkinlik səviyyəsi yoxdur. Amma əslində elə deyil, bu da bir səhv fikirdir. Belə bir qarşılaşdırma var ənənəvi layihələndirmə üsulu və BİM-lə layihələndirmə üsulu arasında. Araşdırmalar onu göstərir ki, layihənin ilkin fazasında, dizayn, planlama fazasında daha çox vaxt aparsa da BİM modelləşdirmə. Sonraki, məsələn, dahədə dəyişikliklər olanda, məsələn, sifarişçi hansısa dəyişiklik elədi və ya sahədə hansısa dəyişiklik var və bunu biz modeldə düzəltməliyik. Bu fazada bizə çox vaxt qazandırır və ümumilikdə ənənəvi layihədən daha tez olur. Və yekun olaraq bunu deyək ki, BİM niyə önəmlidir? Ən önəmli tərəfi odur ki, burada bütün maraqlı tərəfə, hamısına sərfəlidir. Həm şirkət sahiblərinə, korporativlərə, həm dövlətlərə sərfəlidir, həm də sifarişçiyə sərfəlidir. Çünki bütün tərəflərin memarlıq layihəsi üzərində və ya memarlıq olmasa da olar, kontrolu çox olur. Məsələn, əgər sifarişçi bir plan üzərindən layihəni tam anlaya bilmirsə və ya vizualizasiyada və planla tam bağlantılı deyilsə, məsələn, vizualizasiya biraz başqadırsa və klient, məsələn, sifarişçi onu görür və ondan xoşu gəlir. Amma planda tam başqa cür memar eləyib və bəzi dəyişikliklər eləyib və elə tikir və bu sonra artıq tikdikdən sonra klient onu görür və başlayır dəyişikliklər eləməyə və bu çox pul aparır təbii ki, çünki sökmək lazımdır. Amma artıq bir model üzərində əvvəldən görür və bütün dəyişiklikləri əvvəldən edə bilir. Ona görə sifarişçi də burada daha maraqlı tərəflərdən biridir. Bütün bu danışdığım səbəblərə görə bu effektiv sistem artıq gələcəkdə bir çox və ya hətta bütün memarlıq, inşaat şirkətlərində istifadə olunacaq. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, İfadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var.
Bəziləriniz Patreon haqqında ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patron olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.